Görmürsə biz onu ona anlatmalıyıq, mübarizə aparmalıyıq. Diplomatlarımız işləməlidir, lobbi işləməlidir. Bütün orada olan hər bir Azərbaycan sevən insan orada milliyyətindən, etnik mənsubiyyətindən asılı olmayaraq işləməlidir. Əleyhimizə danışmamalıdır. Oradan bizi düzdür, tənqidimiz əleyhinə deyil, tənqid yerində də olmalıdır. Amma bu məqamda, bu taleyə yüklü bir məqamdır. Bu dövlətin əyəlləri kimsə öz ambisiyasına görə bu dövlətin dağılmağını, bu dövlətin zəifləməyini və bu dövlətin daha çətin duruma düşməyini istəyirsə, o çatqındır. Bu birməyən alıb bir, bir e, nəticədir. Birməyən alıb bir ortalığa çıxan xislətdir. Buna görə də əziz dostlar, Paşinyanın orada yeritdiyi o bu gün siyasət və gördüyünüz kimi indiyə qədər Paşinyanın alqışından görmüsünüzmü heç vaxt? Çünki Paşinyanın bu siyasətli yaxşı Gə indi deyir ki mən demokratam. Küçədən gəlmişəm mən. Ukrayนาดakı kimi seçilmişəmisən. Aşə sən də danışırsan. Sən küçədən gələndən səhrsiz günəy. Birincisi susarsan özü durdu çıxdı getdi. Bilmirəm. Bu ermənilərin tarixini bilən adamlar təkrarlayıram. Vaşpuraqan siqranakertdi. Turdatlar getdi, Baqradlar gəldi. Çünki ermənilər görürdülər ki, Rusiya zəifliyir. Erməni lobisinin ora artıq düdüy çalınmışdı ki, Qarabağ məsələsində də çox dərini. Yəni ki, bu Rusiya zəifliyir, biz artıq papaanı dəyişməliyik. Və mənə elə gəlir ki, bu artıq mənim interpretatsiyamdır. Sarkistan həmən o qədimdəki Baqradlar kimi durdu, geri verdi Tırdatlara. Və Tırdatlar, Həmayadillər ki, Qərbə deyirlər ki, biz həmişə sizi sevmişik, Erməni xalqı. Eyni lə 1500 il bundan əvvəlki siyasət davam edir. Eyni lə biz həm mişək, o vaxt necə deyirdilər ki, Bizansa baxın, biz Bizans, paytaxtı dəyişəndə Tırdatların yerinə Baqradlar yerinə Bizansa, yəni Roma imperiyasına deyirlər ki, biz həmişə xaçbələşiyi iç qəbul edən xalqı Həmişə Yunan adları qoymuşuq. Sizlə bir yaşamışıqdır. Pikirsellərimiz də, sizin kəsələriniz üslubundadır filan. Eyniən indi də paşiyan deyir Qaribə ki, biz həmişə Erməni xalqı olaraq görə bilən Koçeryan Sarkisən orada döyürdü. O terroristlər görə orada də belə başında deyildilər. Rusiyanın silahı ilə və Rusiyanın fitvası ilə imperiya düşüncəsi ilə orada bizə o qanod durmurdular ha? Hə? Həmin qədər ki, turdadlarda İran tərəfində idilər də. İndi o vaxt ilə Rusiya yox idi. O yerdə İran idi. Və inandırırdılar ki, Xalqın heç bir günahı yoxdur, hamısını eləyən trdatlardır. İndi də Paşinyan dedir ki, xalqımızın heç bir günahı yoxdur, hamısını eləyən Sarkisyan idi. Rusiya məbruqsu da elə deyil. Bütün xalq eyni xislətdədir orada. O onların milli mental xüsusiyyətləridir, milli mental xüsusiyyətləridir. Bu Paşinyanın reptiloid e, siyasətinin istedadı deyil. Bu erməni xislətidir. Və salam, o qədər. Bu Kaliforniyada da elədir. Marseldə də yaşayanda elədir, Yeravanda da yaşayanda elədir. Bu bunun, bunun artıq mental xüsusiyyətidir. Başa düşürsüz? Necə biz müəmmatı eşidəndə, əgər hansısa xəyallara dalırıqsa və ə, yadımıza Azərbaycanın bilmirəm mənzərəsi, hansısa günlər düşürsə, bu mental xüsusiyyətimizdən irəli gəlir də, ondanca biz başa düşürük. Mən parallel gətirəm, bəlkə parallel uğurlu deyil, amma hər halda parallel idi. Onlarda da o min illərdən keçən miniqüsrətlərində bacarıq var. Həmişə şey kiməsə yataqlanmaq, kiməsə şirin görünmək, millət sadiqə çevrilmək Osmanlı zamanında olduğu kimi sonra da lazım gələndə oradan çıxıb başqasının altına girmək. Və həmin oturu dəftər Baqradlar dövründə olduğu kimi, Mamikonyanın dövründə olduğu kimi indi də əgillər qərbün altına. Mən bilə-bilə bütün verişi bu, bu mövzəyə həsr etmişəm bilə-bilə. Çünki bu olduqca önəmli bir məqamdır. Ha indi onlar o qərbün altında girməyə heç nə qərb üçün eləmədən. Heç bir qərbin burada xüsusiyyətini, xassiyyətini daşımadan təkrar edən ordusu rusundur, iqtisadiyyatı rusundur, hər şey rusun altında ola o, o orada bağırır ki Azərbaycan Rusiyanın yanındadır. Və burada da hansısa televizionallıqlar, hansısa belə palitoqlar deyirlər ki, "Bəli, bəli, biz artıq daha qərbdən qutardıq, nəzərən diyan görəsən kimsən, nədən danışırsan." Para bozun qabanına qaçmayın. Təkrar sözlə deyilməli, deyil, deyil, dəfələrlə deyilməli idi. Azərbaycanın öz siyasəti, öz düşüncəsi və öz çıxarları var. Biz istəyirik ki, bu gün Qarabağ ərazisinə investisiyalar gəlsin. Və Qərb ölkələrinin içində də Azərbaycana əla münasibət bəsləyən həm siyasətçilər var, və o Qərb siyasətçilərinin bizə olan münasibətində bizim siyasətçilər öz düşünceleriyle ve öz siyasi adımlarıyla kazanıblar. Bir saatin içinde biz bunu itirə bilmərik. tabii ki. Ama ben istedim iştimai rey. Yani toplumun içinde düşünce bir hansısa e, nüven içinde olsun. Toplumun içinde. Çünkü belə megamlarda toplumun içindeki birlik, düşünce birliği çok önemlidir. Ha, böyle rahat olan megamda, yani, muharibada değil ise dünyada bu gelen böyle prosesler getmirse hazır biraz buna böyle ıı, böyle şehray flor üzerinden bakmak olar. Ama indi o o, o megam değil. Ölüm olum megamıdır. Dünya büyük muharebesin gelir ya sizinle muharebe ama büyük muharebelerin ve burada şekillenme var. Və bizim de hoşbaxtlığımız ondan ibarətdir ki, bu şekillenmede biz hiçbir bir tərəfdə deyilik. bu bizim uğurumuzdur. Biz neytral da qalmamışıq. Yəni hərbi şeylərimiz biz yenə yani, də təkrar edirəm subyektik. Amma o Ermənistan həmişə Ermənlər olublar Rusiyanın altında, yəni o şəkildə maddə həmişə olublar bu tərəfin altında. İndi burdan çıxıb bura girirlər və bütün onları inandırmaq istəyirlər ki, biz Azərbaycan olaraq Rusiyanın və İranın yanındayıq. Bu gün İranla qaçırsan, bədə Ukraynaya qaçırsan, bunun neçə sifəti var? Hə? Eyni danışıq Zelenskinin ritorikasını orada istifadə edir. Ara Zelenski, sen, Zelenski sen, sen, sən Zelenskisən, sən biləm Yanukovits koğumsan. Hə? Nə küçələrdən oturub ordada? Və sən o qabadan hələ indi indi demarş eləyirsən. Indi indi və o bir balaca demarş edə biləmsə, nə çıxmamısan. Sadəcə azadlıq belə deyirsən ki, mən, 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 mən? filan görüşlərdə iştirak eləmirəm və o ancaq iştirak eləməyimin e, yetərli idi ki, ordakı o Parlamentə gəlir ayağı durubsan alqışdasınlar ki, sən Qərbə inteqrasiya olasan. Sən hara Qərb, ora nə danışırsan düşvət, orada korrupsiya, orada hansı demokratiyadan danışırsan? Hansı? Bügün orada o Ruspərəs qüvvələr ayağa qalxsınlar, hamısını döyüb küçəyə öldürəcəksən. Hamsı. Öz hökumətini qorumaq üçün. Nədən? Bular hamısı bir siz ritorikadır. Bu demokratik orda ilə bir şey yoxdur. Və onun o orada çıxışı. Ha, sonra yaxşı, demək ki Qərbün gözünün önündə biz bunu qərb üçün eləmirik. Biz öz millətimizin, öz dövlətimizin gələcəyi üçün və anlayırıq, bizim siyasətlərimiz elə başlaydı Əliyev olmağında, ondan sonra gələndə İlham Əliyevdə və digər onun ə, yanında olan diplomatlar da anlıyırlar ki, inteqrasiya ora lazımdır. Orada texnologiya var. Yəni Qərb texnologiyası və Qərbün böyük inkişafı dünyadakı tərəqqinin səbəbidir. İstəsəydi, istəməsəydi belədir. Ha, hə, əslaşə bilər kimsə divanın üzərində. Mənə mənim yahudi deyə bilər, həçi deyə bilər, amma sən onu mənə ancaq YouTube vasitəsi ilə deyə bilərsən. YouTube bax indi sənlə danışır amma bu qərbdir. Bu Əfqanıstan deyil. O kameranın vasitəsi ilə məni görürsən, bu işığın vasitəsi ilə evdə oturursan Axşam hərsa e, lazımi yerə gedəndə də orada unitazla görəcəsən, o da Qərbdən gəlib, səhərsə dişini fırçayla yuyanda o da Qərbdən e, gəlib, hər şeyi fincanla da su içəndə, telefonla da danışanda, maşınla da gedib pulti açanda onu görəcəsən, ayaqqabı da görəcəsən, saç düzümü var, ya, başı qırxacaqları, o da hamısı hamısı Qərbdir. Hamısı. Və bu deməkdir ki, biz olandan asıl olmalıyıq. Bu texnologiya da yayılır, amma ordan yayılır. Və günbə-gündə dəyişilir. De bu gün aldığın telefon Başa düşürsünüz. Hardasa. Ee, <laughs> birce ilden sonra artık değişme hissedici onu. Çünkü teknoloji yerinde değen var. Pulun varsa değişme hissedici Ve bundan sen küsebilmezsen ne? Sen nece sen onu? Niye küsmeli sen ki? Kongresin özünde. Biden'ın özünün, Biden özünün çetinliği var orada. Bizim yok. Hep Biden'ın özünün dediği keçmir orada. Ama bu başka sistemdi. Başka sistemdi. Onun dediği keçmir orada. Ne diysen Biden'ın üstüne kışkırırlardı orada. Nə sənətdan keçir? Nə konqresə gedir? Osu Bayden 3 hava aviya gəmini gətirdi İsrail görə o okay, şeyə nə, nədir? Nə, dənizlərə gətirdi, sualtı qayığı çıxartdı. Bu Bayden çıxartdı. Yox, bu Amerika dərind dövlət. Amerikanın uzun maraqları var. Nə Bayden həll eləyir onu, nə Tramp eləsiləcək hesabala. Rusiya bəzən ələf gələcək. Hesabla Tramp gəlsə, və salam hər şey dəyişəcək. Dəyişilməyəcək. Tramp daha qaddar olacaq. Həmin o şimal boru xətti var, ha? Almaniyaya gedirdi. Onu saxlayan Trampdur. Məs Tramp saxladı onu orada. Bir qol çəkməyənə o Amerikanın öz siyasəti var. Özü yəni xarici siyasətində özdür, amma iç siyasətdir tamamilə biz onu öyrənməliyik orada nə baş verir. Gəldı Avenus sarı gətirdiyi İsrailin yanına sualtı qayığı ilə gətirdi və dedi ki 100 milyard pul ayırırıq biz. Onun 60 milyardını verəcəyik Ukraynaya, bilmirəm 30 milyardını verəcəyik Tayvana, 10 milyardını da verəcəyik e, bilmirəm İsrailə. Hə, nə oldu? Heç də keçmədi. Niyə keçmədi? İstəmirlər. O kongressməm, senat oldu, keçmədi. Biden deyirdi özücə. Uranın özünün sistematik belə tarixi belə mərhələləri var ki, biz onu öyrənib mübarizə aparmalıyıq. Mübarizə aparmalıyıq. Həm hərbi cəhtdən, həm iqtisadi cəhtdən dünya ölkələri arasında subyektə çevrilmişik. Subyekt öz səsimiz var. Bəli. Cənubi Qafqazın dominantı bizik. Və biz əgər qərb oradan ə, hansısa qərb yəni, deyəndə müxtəlif ölkələr var. Hansısa münasibətləri varsa bizə yaxşı olan. İtaliyamızla yaxşı münasibəti var. İngiltərənin bizə yaxşı münasibəti var. Hə? Pakistan ilə qərbin burada ən yaxın müttəfiqidir. İsrailin bizə yaxşı müttəfiq e, münasibəti var. Serbiya ilə bizə əla münasibəti var. Bolqariyanın bizə əla münasibəti var. Və gör nəçə ölkələr var orada ki. Hə indi bir Fransa, hə, indi Fransa ilə olacaq. Hə, Fransa yanında bilmirəm də Hollandiya qoşulacaq, Belçika qoşulacaq, elə qoşulacaqmı bilmirəm. Odur da işləmək lazımdır. küsmek değil, işlemek lazımdı.